Eldar Ələkbərovu dəvət eləyəcəm meydana. Allah Taala bəyimizi gəlinimizi xoşbəxt eləsin. Hikar, çox şad oldum səni gördüm. Qardaşlıqdan, dostluqdan əqli yolunmayasın. Öpürəm ürəyindən. Mehman, sən dedin, elə bir ailədə tərbiyə alıb ki, o elə bir ailə hər insana nəsib olmur. Bu gözəl gündə, bu gözəl salyanımızın gözəl oğlu Mehman Abbasovu, Mehman bəyin toyunda iştirak eləməyimə görə çox şadam, ona minnətdaram. Ona can sağlığı arzulam, o xanımınla bir yastıqda qocalsın. Xoşbəxt olsunlar. Allah bu gözəl cütlüyü, ürəyi istədiyi nə varsa onu qismət eləsin. Həyatın bütün yolları onlar üçün yoxuş da eniş də eniş olsun. Allahın yaratdığı nə qədər gül çiçək varsa onlara qismət olsun. Nə qədər gözəl nemət varsa insanın ağzında, həyatında, varlığında hiss elədiyi dad qoxu varsa onlara qismət olsun. Bugün şad günümdür, əziz günümdür. Kədərinlə qəmin olmasın ay bəy. Baxşada yaşlar gül bülbülündür, açılan günlərin solmasın ay bəy. Yığılıb başına qohum qardaşın, hey, hey, təbrikə gəlin dostum, sirdaşım. Ömrün yollarında ağarsın başın, gözün qəm yaşıyla dolmasın ay bəy. İlahi, saf sevgin yerinizdən olmasın ay bəy. Yoxdur neçə vaxtdır, nə qərarım, nə güzarım. Getmiş məni yad eyləməmiş sevgilərim. Yoxdur neçə vaxtdır, nə qərarım, nə güzarım.
yaşlı, kara kaşlı, yüreğim kan ilerdi. Salı beş gün oduna sonra perişan ilerdi. Kara gözlüm, kara kaşlı, yüreğim kan ilerdi. Salı beş gün oduna sonra perişan ilerdi. Sonra